Axşamınız xeyir dostlar. Hər gecə bir nağıl dinləməkdən yorulmadınız ki? Elə isə keçid alaq növbəti nağılımıza. Bu axşam sizə Macarların Qaranquşlar adlı nağılını danışacağam. Aprelin ilk günlərində səhər isti yatağımda yatarkən atam həyəcanla otağa girdi. "Cəld olun, ay tənbəl toyuqlar, qalxın. Pəncərələri açıb baxın, görün necə mənzərə var. Gecə qonaqlarımız gəlib və sizi salamlayırlar. Dinləyin." Damın altındakı kölgəlikdən quş səsləri gəlirdi. Cik cirik, cik cik cirik. Dayan, girmə içəri. Bir dərik, bir sümük. Budur, al sənə böcək. Çox böyükdür, yaxşı bax. Cik cirik, cik cik cirik. Qaranquşlar gəldilər. İki qardaş yatağımızdan qalxıb pəncərələrə doğru qaçdıq. Bir qaranquş ailəsi damın altında özünə yuva qururdu. Qışın soyuğundan qaçıb getdikləri uzun səyahət bitmişdi. Havalar isinən kimi qaranquşlar yenə bizim yanımıza dönmüşdü. Dimdiklərində gətirdikləri palçıqla yuvalarını hörürdülər. Hər biri bir bənna kimi çalışırdı. Hər hərəkətlərinin digərləri üçün mütləq bir mənası olurdu. "Biraz da palçıq varmı?" "Gözlə gətirirəm." "Biraz da istəyirəm." "Budur, götür." "Biraz da budaq lazımdır." "Yoruldum, yeməyə nə var?" "Nə istəyirsən?" "Böcək, tırtıl, əla olardı." "Qaranquşlar, gəlin yemək yeyək." Hamısı uçub getdi. Bağçanın yeni qazılmış, asta-asta isinən torpağını dimdikləri ilə elə eşəliyirdilər ki, sanki ziyafət süfrəsində idilər. Hər addımda qarşılarına çıxan ləzzətli gömbul qurdları, böcəkləri toplayaraq qarınlarını yaxşıca doyurdular. Bir həftə içində bir yandan yuvalarını qururdular, digər yandan bağçadakı qurdları və təsərrüfat üçün zərərli böcəkləri yeyib qurtardılar. Torpaq artıq hazır idi. Tərəvəz toxumlarını əkmək olardı. Qaranquşlar evimizə hər zaman uğur gətirir. Bağçamızda bu il pomidor, xiyar, badımcan, yaşıl soğan, bibər və lobya bol olacaqdı. Heç bilirsiniz, yeni dərilmiş pomidorun qoxusu, dadı necə gözəl olur? Hələ xiyar demirəm. Bu axşamki nağılımızın da beləcə sonuna gəldik. Növbəti axşam yeni bir nağılla qarşınıza gələcəyik. Amma siz hansı nağılı dinləmək istəyirsinizsə, mütləq şərhlərdə bizimlə bölüşün.